Şəmsin ziyasını alır. Şəms mənim dər hər bir əşya. Nə şəms olur ol deməklə, nə şəmsə nakəs bu ziya. Cənab-ı Haq etmiş təhsis ilgi zərrədən ta şəmsə. Xəlifə-i zəmin olur haqqa iman edən kimsə. Kim dərk etsə acizin faxrın, o nisbətdə haqqın bulur. Haqqı bulmayan nakəslər dünya ahirət hüsran olur. Ulaşan marifətullaha qısa ömrü bulur bəka. Bulamazsa bəka bəla, kəmal həva, ömür həva. Cüzi bir tənzimdən aciz, gururu ilə qafil insan Cənab-ı Haq əfalinə eylər təhəkküm, eylər təhəkkümü nadan. Ənaniyyət ilə düşər, olur zərrəyə müsavi, vücudiyyətlə olunur əhsəni təqvimdə kabi. Əşrəfi mahlukat olan, olur əsfəli safilin, duymaz qulaq, görməz gözü, yaşamaz ruhu qafilin. Abadi də istər ola, haqq qapısında qul çölə, yoxsa bir an sonra iman, imanlıykən şimdi ölə.